Muxtar Respublikada torpaq sahələrində su təminatının yaxşılaşdırılması, suvarılan torpaq sahələrinin genişləndirilməsi, yeni torpaq sahələrinin əkin dövriyyəsinə qatılması, su itkisinin qarşısının alınması üçün mühüm tədbirlər həyata keçirilir. Bu tədbirlərin davamı olaraq cari ildə də melorasiya və irrigasiya sahəsində görülən tədbirlər davam etdirilir. Yeni torpaq sahələrini əkin dövriyyəsinə qatmaq, sahələri suvarma su ilə təmin etmək üçün Kəngərli rayonunun Böyüdüz kəndi ərazisində 410 hektar sahədə qapalı suvarma şəbəkəsinin tikintisinə başlanılıb. Layihəyə uyğun olaraq ərazidə 2065 metr dəmir borularla ana xətt, 6402 metr magistral xətt, 42303 metr plastik borularla paylayıcı suvarma şəbəkəsi və qrund sularının axıtılması üçün 3000 metr açıq kollektor çəkiləcək. Xətlərin üzərində 7 su təmizləyici siirtmə, 449 hidrant və 70 su buraxıcı quraşdırılacaq. Tikinti işlərinin keyfiyyətli aparılmasına ciddi fikir verilir. Mühəndis texniki tələblərə əməl olunur. Qeyd edək ki, tikinti aparılarkən ərazinin relyefi və iqlim şəraiti nəzərə alınaraq keyfiyyət amilinə xüsusi diqqət yetirilir. Belə ki, ölkəmizdə istehsal olunan plastik borulardan və digər materiallardan istifadə olunur. Bu obyektin tikintisində 429 ədəd beton hovuzdan, qıdran hovuzlarından, 11 ədəd siirtmə, 68 ədəd su boşaldıcı qurğulardan istifadə olunacaqdır. Hovuzların tökülməsini biz özümüz bu sahədə ilə yerinə yetiririk. Artıq 100 ədəd hazırdır, 329 ədədini də qəliblərə töküb istifadə üçün hazırlayacaq. Ana xəttin uzunluğu 2065 metrdir, 720 millimetrlik dəmir borulardan çəkiləcəkdir. Məlumat üçün bildirək ki, ötən il oktyabr ayının 23-də Kəngərli rayonunun Böyüdüz kəndində daha bir qapalı suvarma şəbəkəsinin istifadəyə verilməsindən sonra suvarılmayan torpaqlar əkin dövriyyəsinə qatılıb. Sahələrdə payızlıq taxıla əkilib. Hazırda həmin sahədə işlər davam etdirilir. Bu günlərdə 70 hektar sahədə yonca, 20 hektar sahədə arpa əkilib. Əlavə olaraq 30 hektar sahədə yonca, 50 hektar sahədə şənbəllə, 20 hektar sahədə isə silosluq qarğıdalı əkiləcək. Sahələrə gübrə verilməsi işi başa çatdırılıb. Yaxın günlərdə dərmanlama işləri aparılacaq. Su şəbəkəsinin istifadəyə verilməsinin müsbət cəhətlərindən biri odur ki, şəbəkə vasitəsilə birbaşa sahələrdə, əkin sahələri suvarılır, su itkisinin qarşısı alır və torpaqda eroziyanın qarşısı, duzlaşmanın qarşısı tamamilə aradan götürülür. Bizim də məqsədimiz odur ki, kənd təsərrüfatı məhsullarına yaxşı toxumlar əldə edə, fermerlərə və mülkiyyətçiləri toxumlar təmin edək. Kanallarda su itkisinin qarşısını almaq, su mənbələrinin faydalı iş əmsalını artırmaq məqsədi ilə təmir bərpa və lildən təmizləmə işlərinin aparılması da davam etdirilir. Uzunova su anbarından su götürən kanal beton plitələrlə üzlənir. Əvvəllər bu kanalda torpaq kanalı olub. Torpaq kanalda su itkisi daha çox nəzərə çarpırdı. Beton üzüklər düzüləndən sonra kanallara, betonlaşandan sonra bu su itkilərin qarşısı tam alınır. Qapalı suvarma şəbəkəsinin istifadəyə verilməsi nəticəsində yeni torpaq sahələri əkin dövriyyəsinə qatılacaq. Bununla da torpaqların normalara uyğun suvarılması ilə yanaşı şüalanlaşmanın qarşısı alınacaq. Ən əsası da bol məhsul istehsalına və tələbatın yerli istehsal hesabına ödənilməsinə imkan yaranacaq. Elnarə Heydərova, Yaqub İsayev, Ramiz Alasaydə, Xəbərlər.